Salam dəyərlilər izləyicilər, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirik Xırdalan şəhərində 2 saylı məktəbin yanında. Eee, bir otaqlı Leninqrad layihəli binaydı, amma təmiris 0-dır. Bax burada yerləşir bu evin qonaq otağı. Adətən bunu iki otağa düzəldəndə mətbəxi eyvana keçirirlər. Binə 5 mərtəbədən ibarətdir. Mənzildə 5-ci mərtəbədə yerləşir. Təmir qeyd edirəm 0-dır. Yəni təmir yoxdur. Yenidən təmir edilməlidir. Burda pəncərə iri pəncərə olub, sahibi balacalaşdırıb yenidən e, e, böyəlmək olar ki, otaq daha şıxlı olsun. 0 təmir, 1 e, otaq, Leningrad layihəli bina evidir. Qiymət indi nəzərə alınacaq təmirsiz olduğu üçün. Hamam tualetini göstərərəm, amma qaranlıqdır evdə işıq yanmır, ona görə tam göstərə bilmirəm. Ə təbii ki, orada da təmir ehtiyacı var. Burada da yerləşir. Belə bir otaqdır, mətbəx də əslində bura adətən buranı eləyirlər yataq otağı. Qiymətini biz qeyd eləyəcəyik açıqlama bölməsində. Özü alıb təmir edən adamlar üçün yaxşı variant. Çünki qiymət çox ucuz olacaq. Təmirləri bu evlərin 65, 63, 67 min manata satılır. Buguna bu qədər. Təşəkkürlər. Sağ olun.